Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Aldığımız etibarlı mənbələrdən məlum olub ki, Leyla Əliyeva Putinin girovluğundadır və Putin onu girov saxlayır ki, İlham Əliyev Türkiyə ordusunu Azərbaycanda saxlamasın və İlham Əliyev də başını itirib, İlham Əliyev ona görə başını itirib ki, arvad bu yandan yoxa çıxıb, qızı da o yanda girovluğundadır. Mehriban Əliyeva da ortalıqda yoxdur. Bir dənə mehriban çıxardıblar, o da laldır, kardır, danışmır, dinmir. Bəli, ona görə də Putin indi Azərbaycanı hər vəclə Türkiyənin əlindən almaq istəyir. Yenə də öz Rusiyanın qoşunlarını və Rusiyanın adamlarını Azərbaycanda yerləşdirməklə məşğuldur. Bu bir gizli bir faktdır. Amma dedim ki, aylasınız, dedim ki, biləsiniz ki, İlham Əliyev Azərbaycanı Putinə qurban verə bilər hər an, hər dəqiqə, hər saniyə. İlham Əliyev kimi xəyanətkar ölkə başı dünyanın heç bir yerində görsənməyib, dünyanın heç bir yerində də olmayıb. Çünki İlham Əliyev bizim qanımızdandır, qanı qanımızdan, canı canımızdan olmayan insan heç vaxt öz torpağını sevə bilməz, heç vaxt öz vətəndaşlarına hörmət edə bilməz. Deyim ki, biləsiniz, Leyla Əliyeva artıq 2 aydan artıqdır ki, Azərbaycanda deyil, Putinin əsarəti altındadır, girovluqdadır. Və İlham Əliyev, sənin bir çıxış yolun var, o da istefa və hakimiyyəti xalqa ötürməlisən dərhal.